Yeni Azərbaycan Partiyasının dəstəyi ilə Bakı Slavyan Universitetində Zərərli Vərdişlərə Qarşı Fəallıq adlı dəyirmi masa keçirilib. Bildirilib ki, bu bəlanın fəsadı barədə yeni yetmə və gənclər arasında marifləndirmə işlərinin genişləndirilməsi prioritetdir. Narkomaniyaya qarşı mübarizə üzrə ölkəmizdə bir sıra dövlət proqramları və qanunlar qəbul olunub. Bu ilin yanvar-avqust ayları ərzində hüquq mühafizə orqanları 7040 cinayət faktı üzrə 4 tondan çox narkotik vasitə aşkar. Tədbirdə narkomaniyanın və narkotik vasitələrin yayılmasının gənc nəsil arasında təbliğatının qarşısının alınması barədə müzakirələr aparılıb.